Goromboyda yük avtomobili aşıb, tonlarla şəkər çuğunduru yola düşüb. Hadisə Bakı-Qazax avtomagistralının rayonun Muzdurlar kəndindən keçən hissəsində baş verib. Hərəkətdə olan yük avtomobilinin təkərlərinin partlaması nəticəsində avtomobil aşıb. Onun daşıdığı tonlarla şəkər çuğunduru yola dağılaraq magistral avtomobillərin hərəkətində çətinlik yaradıb. Hadisə yerinə texnikalar cəlb edilib. Yola dağılan çuğundur təmizlənib. Bakı-Qazax avtomagistralının Goromboydan keçən hissəsində hərəkət bərpa edilib. Qeyd edək ki, baş verən hadisə zamanı xəsarət alan olmasa da yük maşınının daşıdığı tonlarla şəkər çuğundurunu yararsız hala salıb. Faktla bağlı araşdırma aparılır. Cəmilə Nəsirqızı, Rahim İbrahimoğlu, Xanım Mircəfərli, Dünya TV.